Salam, hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Gözəl bir 3 otaqlı mənzil sizə təqdim edirəm. Xırdalanda mərkəzdədir. 12-nin 3-üdür. Mərkəzdədir. Yəni ki, tam yaşayışlı binadır, hörmətli izləyicilər. Pol parketdir. Yəni ki, təmirdə də söz yox, göz qabağındadır da. Yanına durub tərifləməyəcəyik ki. Bura xol hissəsidir, qonaq otağın gördünüz. Otaqların hamısı işıqlıdır. Belə girişdə belə bir yekə bir şkafı da var, dolabı var. Hamama ayaq yolusu ayrıdır, onu da qeyd eləyək. Bura hamam otağıdır. Hörmətli izləyicilər, gəlin baxın, doğrudan da səliqəli, gözəl mənzildir. Mərkəzdədir, qiyməti də münasibdir, 124 min manata çıxıb satışa. İndi real alıcı olsa orada cüzi də endirim də olacaq. Yəni ki, gəlib ev sahibi ilə qiyməti özünüz razılaşasınız inşallah. 2 dənə eyvanı var, onu da indi göstərəcəyik. Bura mətbəx hissəsidir. Mətbəx mebeldir, kombisidir, kondisioneridir. Onlar da qiymətə daxildir təbii ki. Ya endirimli qiymətidir. Sözün açığı 130 minə qoyulmuşdu bu evi qiyməti birinci satışda. İndi düşüb 124 min manata. Və bura balkon hissəsidir. 2 dənə balkonu var idi demişdim. Bu bir balkonudur. İndi ikinci balkona da o birisi yataq otağındadır girişi. Otaqlar da hamısı görürsüz koridordan paylanılır. Polu da görürsüz. Bax, gözəldir təmiri. Bura uşaq yataq otağıdır. Əlaqə nömrəsi profildədir. Zəng eləyirsiniz, belə də deyə bilərik 055 778 0074-dür. Burada o birisi ikinci yataq otağıdır. Buradan da balkonu da göstərək. Balaca bir balkon da bu otaqda var. Gəlin baxın hörmətli izləyicilər. Kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Şkafı da gördünüz də orada. Hələlik bu qədər. Sağ olun.